Goranboyda güclü yağış fəsadlar törədib. Goranchaydan axıb gələn sel suları evlərə, ictimai yaşa obyektlərinə, avtomobil təmiri sexlərinə dolub. Rayonun Goran qəsəbəsi ərazisində Kəlbəcərdən olan məcburi köçkün Sərxan Orucovun yaşadığı evin ətrafı sel suları ilə dolduğundan hərəkət iflic olub. Səhər saat 8-in yarısıdır, 8-də qalmış, çıxdı ki, sel basır. Goran çayından gəlir, evin içində dolub, birinci qrup Qarabağ aldı, çıxa bilmir. Burada yağış, yani dağlarda yağış güclü oldu, olan fəsadları da gəlib çatırdı. Gecədən yağan güclü yağış nəticəsində yaranan sel suları Goran qəsəbəsində fəaliyyət göstərən ictimai yaşa obyektinə də ciddi ziyan vurub. Sahibkar İlham Musayev səhər saatlarında obyekti açan zaman hər tərəfin sel sularına qərq olduğunu görüb. Gecə bağlayıb getmişik, xəbərimiz olmayıb. Arxa tərəfdən gəlib dolub, orada kanal var, kanalın ağzı kəsilib, tutulub nədir. Gəlib bütün obyektlər dolub. Kupelerimiz zat var arkada, hamısı yararsız bir vəziyyətdədir. Rezin çəkməsiz mümkün deyil ki, girəsən bura. Yarım metre suyun səviyyəsi. Aidiyyətli orqanlara xəbər verir, valla biz kömək gözləyirik. Sel suları Goran qəsəbəsində fəaliyyət göstərən avtomobil təmiri sexlərinə də dolub. Həmçinin Bakı-Qazaq avtomagistralının üzərində yerləşən körpünün hər iki ətrafı suyla dolduğundan orada avtomobillərin hərəkəti çətinləşib. Təbiət hadisəsi zamanı yaranan çətinliyi aradan qaldırmaq üçün Fövqəladə Hallar Nazirliyinin avtomobilləri əraziyə cəlb edilib. Həmçinin Goranboy rayon icra hakimiyyətinin başçısı Məhərrəm Quliyev fəsadların baş verdiyi ünvana gəlib. İcra başçısı selin vurduğu ziyanın aradan qaldırılması üçün aidiyyatı qurumlara göstəriş verib.